Əziz tamaşaçılar, salaməz edirəm xidmətçiəm mən Məhəmməd İbrahimyəm. Bu gün dey ayanın 21-idir. Bu həm bəstəçi, insanı bətnaməsidir mən. Xidmətçisiyəm və bu gün istəyirəm çeş sanatı müqaviləsinə rəhbətəsində danışaq və bu ki, əl an nə vəziyyətdədir, etirazlar nə vəziyyətdədir və gələcəyi nə olacaqdır və nəzər tutulərlə əl karjərlərin müqabilində mətrəhti və kargərlər bunların bu təzyidləri müqabilində görə nə edərlər. Xoş, hazırçı bəllidir, hamımız bilir. Uzun zamanda İranda xüsus sazı adına çox şirkətləri, çox sənəti müştəməlləri dövlətin ki, məsələn, mülkiyyətinin altında idi. Xüsusi adına, xüsus sazı adına təhvil verilə əmələn ağazadələrinə. Yəni bəxti baxsan çeşmənət həftəbpiya ya çeşt və ya məsələn فولad ahvaz ya maşınsazi təbriz ya tamam o böyük şirkətlər ki xüsusi sazı olublar ee, sonra bəlli olur ki əmələn nə olubdı bu şirkətləri dövlət mülkiyyətinin müdiriyyətin təhvil veribdi bir ayrı vəsla kar fermalara ki məmulan məlum olur bu kar fermalar özlərinin ağazodalarıydı. Yəni hökumətin biləhəra dər dəstəsi də ya sipahda, ya bəsizdə, ya məsələn, sistemə qazayda, ya məclisdə, biləhəra ya vəkil də, ya nazir də onların ağazodaları idi. Xoş, və bilirsiniz, xüsusiyyəti olandan sonra kar təze karferma hər kələhdən, hər hüquqbazlıqdan istifadə elir və kar gəlləri hətta məhrumtər elir və fəqrzadətir elir və əvəzlərin qol əlandırır. Və bunun müqabilində əlbəttə ə, hər yerdə xusussızlıq olunubdı qarqərlər mübarizəliplə, etirazliplə, qudratmand etirazliplə qabağında durubla və axirə nümunələri çox roşandır ki, fulad Əhvazdə və məxsusən kəş sənət həftə badırc jurdik bir aydan artıq orada təqribən bir çay karqarlar etirazladılar və vəsi surətdə etirazladılar və əlbəttə eləyə bildilər o qədər qudratmanddılar etirazları eləyə bildilər. Məsələn 3 ay hüquqlarını alala və əlbəttə hökumət, karferma, əmniyyət qüvvələri karqarın müqabilində dayandırdı. Dərsə mən bu murid elanını istəmirəm danışam, istirəm gəldim müxəssəsən çeşd və sanatı mqanım xüsusi sazı rabitəsində neçə dənə sualı mətri eləyəm və bu suallara cavab verəcəm. Ə, əvvəlin sual budur ki, əlan nə cürdü vəziyyət? Alın 3-4 həftədir məlum olubdur ki, Sənət Müğan təhvil verilibdi Yunis Əli adına kimi bir dənə karx fermadı, bilirəm milyarderdir, Şirin Əsəl karxanasının rəisi, karx ferması və maliki və sahibi. Bu 3-4 həftədə, xop, nəsadəfə karjeral etiraz elədilər. Əsləri də tamamilə pəhş oldu karqərlər yığıldılar, etiraz elədilər. Xob, keçən əsatıq məqarın əlbəttə 15 min karqəri vardı. Uzun zaman sonra bu karqərlər tədadın ixrac elədilər, azad etdilər. Həmin dövlət, o zamancə dövlətin əlinin altında idi. Çoxlarını ixrac elədilər və çıxartdılar işdən. Və məsələn 19-cü ildə hududdan 800 min karqər fəsli asoq işləyirdi, vəli sabit halətdə 2 min hududdan karqər orada işləyir. 500-600 nəfər, neçə nəfər orada, neçə dəfə orada etsə belədilər, etiraz elədilər. Və zimmən bilirik ki, qeyrəz bu etirazlar kargərlərin içində xəbərlər tamamilə nişan verir ki, kargərlər nigerandla, nigerandla ayəndələrinə, nigerandla işlərinə, nigerandla kullan, zindeganlıqlarına aldan verərlər. Acar behtimal qəbu bucurlar olacaq. Yəni təzə qarfərmalar Bey əslə hər zaman işçilərlə, cargicərlərin o hüquqların ki, bilə xələ varları idi, məsələn, hüquqların, dəsmuzların, hətta bulara azaldılar və məmlən ixraz eləyirlər. Və əməlan o bey əslə şirkətçi əlini alıb təzə qərfərma, əməlan maşını, alətin, yerin, imkanatın satır, hərcə qoyur və milyonlar, milyardlar pul ordan bey əslə oğurlayır. Xoş. Alın etirazlar azalıbdı. Yəni 5-ə 2 dəfə etiraz oldu. Bəli, feylən etsap görmürük. Sual budur ki, niyə bu cürdür? Ayabağ, bunun davamı olacaqdı. Əvvələn mən fikirlirəm qətən keş sanat müqavində etirazlar başlanacaq. Yəni feylən elə deyəcəyəm nə yollarla ehtimalən əliyə biliblər. Məsələn, vəzg orada yaradılacaq. Etiraz feylən yoxdur o qüdrətdəki. Məsələn, keş sanat həftəpədə gördük. Bunun üstündə danışacağam və lə mütməənnəm, tərddüd yoxdur ki, burada etiraz başlanacaq. Çün az zamandan sonra mütməənnən bu təzə qanun fərma ixrazları başlayacaq, dəsmozları azaldacaq, kargərlərin hüquqlarını zəif eləyəcə və kargərlər zindeganlıqlarının əsl yolları yoxdur. Heç yolları yoxdur məcərincə mübarizə elələ və vəzilərin bilə xərə öz vəzilərinin rəhbətisindən mübarizə eləyələr. Xo, mövzu nə münətid? Həmün o zamandan ki, cheç sənəti muğanı təhvil verdilə Yunus Əjalənin əlinə, həmün o zamandan tuttular başlandı, dəssisələr başlandı. Əvvəlin dəssə budur ki, maqamat hükumətinin bir bəxşi azumla məsələn Parsabad muğanın nümayəndəsi, bu unvanı opozisiya, mənə müxalif bu unvanı göyə karğərlərin məsələn həmdaəmləri həm də, həmdərdləri də bucuz zahir oldular. Buzur zahir oldular və məsələn elan deyirlər ki, istəyirik mövzunu aparaq komissiyaya, əsl nəvəd məclisə və bilə elərar Nəzad verəcək istənilən də muğani xusus sazdan. Bir bəxt karjerar gətən bu yoluna intizarda saxlayıblar ki, mümkündür vağən oza əvəz ola və xusus sazı olmıya. Əlavə bir bu mütmənən bilirik ki, dövlət əmniyyəti qüvvələr, imamcülər kar fermalar və kullən məqamat hökuməti çeşsənət həftəbənin təcrübələri vardı orada. O təcrübədən qətən istifadə elirlər və təlaş elirlər karjerləri hər təriqlə ki imkanı var qorxudala ki məsələn əgər etiraz olsa nə işlə görə bilərlər nə məsələn barxudlar eləyə bilərlər. Roşandı qətən əl an qətən tərdidimiz yoxdu xəbərlər də tamamilə alımıza gəlib ki çeşsənət Muğanda ətrafında mühitində o şəhərdə və kargərlərin içində fəzay-ı əmniyyəti yaradıblaçı kargərlər etiraza əl vurmayala. Ayrı dəsissəcə vağandır. Bu dəsissə hoqqabazlığıdır bunların. Bunu tərhil eləcə bu təzə qahrfərmə kar afrəndi. Şirin əslin belə karfərmə kar afrəndi kar kar və kargərlərin hətta işin çoxaldılacaq burada və vəzifələr in yaxşılanacaq. Bəli bunların hamısı Hər kim İranda yaşayır, hər kim İranın biləlxalq qruşaçanlarında işləyir, bu hökumətlə, bu dövlətlə, bu qanunlarla müvacehdir. Yaqarçərlərin bəzilərinə baxır. Roşəndir ki, qar fermalar ağazadələr bə məhzinc xüsusaz olur və az zamanda qarçərlərin vəzilərin fəlakətə çəkildilər. Və bu vəz mütməəndən tərdidimiz yoxdur ki, 6 sənəd həftədə həftədə mətra məğəndədə mətra olacaq. Bizim tərzimiz buna yoxdur. İstirəm deyəm ki, bu fəza əslində tətminləmə ilə ya təbəhüm yaratmaqla ki, vəzb üzələcə, ya qorxu yaratmaqla, ya məsələn, bu ki, quya Əl-Əndbi bəxşü hökumət məsələn bu vəmon misal Parsabadın nümayəndəsi bunlar təlaş edilirlətə əsl komissiyası 90-da Əli Əblə məsələn bu muamiləni bu şeyə vurala bir-birinə və çox nə qədər muğan şey olmuyor. Bu təriq ilə bular eləyə biliblər. Fəelan mənim nəzərimə bir miqdar baxsa ola bilər ki, fəza biçir ola fəelan etiraz yoxdur. Və lakin qətən etirazlar olacaq. Bunu müqabilində nəinəmək? Nəinəmək ki, nə işlər görə bildik ki, vağən kargerr uzun zaman səhmə gədədələr etiraza və nəfəqət 5 nəfər Bəlkə 2000 qarigar orada etiraz edərlər. Mən fikirlərim mühüm tərəfin şey burda budur ki, tamam təlaşımızı gərəh eləyək. Keç sənət həftəbdən, فولad Əhbazdan, maşınsazi Təbrizdən və yüzlər obri kərxanalar ki, xusus sazı olubdu və qarigarları vağən fəlaçətə çəkiliblə, iş xiyalanlara atılıbla, bidonun ki bimləri ola. Bedonun ki əsasən ümidləri ola, imkanları ola bir ayrış tapalar, beçar cəmaatına qoşulubla və vağən fəlakətbar vəziyyətlə bu təsviri gərək gətirək karjərlərin müqabilində qoyaq. Gərək bu misalları nə işlər vağən o karjərlər çox sazı olandan sonra başlanıbdı. Gərək gətir bu təsviri rovhşan karjərlərin müqabilində görsədə, misalla karjərlərə gərək görələr kar görələ ki, keş sanatı muğanın karjərləri gərək görələr ki, o ayəndəçi o biri sənətlərdə o biri karxanalarda xarçəgərlərin başına gəlibdi. Buların qət ən başına gələcək. Əgər tərpəş məsələ, əgər etiraz elə məsələ, əgər tezlikcə müqabla elə məsələ soraday bevaxt olacaq. Mütməndən bevaxt olacaq. Mühüm budur ki, elandan etirazları başlayala. Və mühüm budur ki, bu etirazları qodrətman qabağa aparala amma qüdrətmən qabaq aparmanın yolu nə nədir? Mən fikirlərirəm, Çeştənə Haftəpənin karqərləri yol göstərdilər. Fūladə Əhbazın karqərləri yol göstərdilər, kamilən ki, vaqıən dəstislər nə münaddib və dəstislərin müqabilində nə cür edə bilərlər karqərlərin, etirazların qüdrətmən və qəvi qabaq aparala. Mən necədən nüçtəni istirəm o təcrübədən ki, Haftəpə karjərlərin var idi və Fula rəhbazın o təcrübədən istəyən neçədən ölkəndir deyim ki, mühüm idi. Hər şeydən qabaq karjərlər yığışla bir yerə, باhəm oturdular, باhəm danışdılar, باhəm təslim oldular və باhəm müzakirələrə qabaq apardılar. Məcmuə ümumilərində ələn Kəsərəndə Moqanda Parsavatda 500 karjər sabit işləyir, 2000 karjər sabit işləyir. Bu 2000 karjər xanəvadələrlə nəzərdə tutsaq, nəz hududən 10 min insandılar. 10 min insan kar çarğərlər məxsusən faalları ağaq kar çarğərlər gərək bedun beduno füt vaqt gərək təzədən yığınsala kar çarğərləri qələbəyə və danışala və roşan eləç tənha yolları etrazdı və etraz əgər bahəm eliyələ eliyə bilərlə kar fərmanı və hökuməti əgərnişini vədədərlə içimizdə budur ki əgər kar çarğərlər ixtirac ola foran xanewadaların zindıqın qəlaçata çəkiləcək. Yəni xanewadələr tamamilə zindıqanlıqla mərbuddur. Keçsənət hə, müqanın sərnəvəstinə xanewadələr daxil olala. O cür ki, keçsənət həftəbədə gördük nə cür xanewadələr qoşuldular karqərlərə, karqərlərin etirazlarına qoşuldular və karqərlər ki, 6000 karqər idi, oldu 15000 insan və Üçüncü məsələ: Kargərlər çərxanada özlərin məhdud eləmədilər. Etirazə və mübahizənə cəhdilər xiyavanlara. Keçən həftəpənin kargərləri xiyavanlarda etiraz elədilər, cəmaatın nəzərini cəlb elədilər, standartlarını müqabilinə gətdilər, İmamcümənin besla namazının müqabilinə gətdilər və fərmandırın müqabilinə gətdilər, yəni məqamat hüqumətini çalışa cəhdilər. Və Hər şeydən mühüm dördümüzün məsələ o qarcırlar şəhrin cəmaatından himayət istədilər. Şehrin mərdümindən, danışıcılardan, müəllimlərdən, pəraslardan, karlıməndlərdən cəmaiyyətdən himayət istədilər. Cəmaiyyətdən həmbəsəli istədilər və vağandır cavab aldılar. Və gördük ki, nəcür Şəhr-i Şuş təbdil oldu bir dənə meydanı mübarizə, karfermə ilə Məqamat-ı qazayinlər İmam Zümanın müqabilində və tamam o darı dəstəklə qərə bu xüsusiyyəz adına bu minlər insanın zindeganlığının bu vəziyyətə səhətdir. Buların hamısı böyük dəstdir. Çiçək sənət muğan kağərlə gələb burla dərs alala, təcrübə alala və o o cür mübarizə qaba apararlar. Də görə bu surət olmasa, əgər bu ittifaq düşməsə, roşənd ki, az zamanda, az zamanda təzə qərər fərma karjərlərin zindıqanlığın fəlakətə çəkəcə heç ayrı yox ayrı yol yoxdur. Tənha yol mübarizədir, tənha yol etirazdır, tənha yol xanewadələrin daxilatıdır. Burda mən də əlavə edim. Ələn internet zamanıdır, Telegram zamanıdır. Hər kəsin əlində bir dənə telefon var. Siz eləyə bilərsiniz. Həmincür ki, keçən həftənin karjərlərə əmran verdilə Telegramda Həttə mən quru açasız, otaq açasız və onun təriqi ilə də, بدون ki əmniyyətiniz xətərə düşə, etirazı və ethsabı sazman və rəsuluz və başlayasız və mübarizəni qaba aparasız. Sağ olasınız, gecəz